Salam əleyküm. Sizdən çox xahiş edirəm. Mən Bakıdan qonağım gəlmişdi Gəncəyə. Elvin, video blogerdir, jurnalistdir. Bilmədik polislər aldı, əlindən telefonu alındı, ara qarışdı. Daha bilənmədikdə nə oldu bir anlıq. Ara qarışdı, əlindən jurnalist vəsiqəsi alındı, telefonu alındı. Bunu bilmədik polis bölməsinə apardılar, bilmədik hara apardılar. 3 gündür bu adamdan xəbər ətər ala bilmirik. Nə telefonuna zəng çatmır, nə bir şey. Yəni 3 gündür mən bilmirəm gedəm dostumu, qonağımı harada axtarıb tapam. Çox xahiş edirəm, mənə bir köməklik göstərərdiniz. Artıq dərəcədə. 3 gündür bu adamdan xəbər ala bilmirik. Bilmirik polis bölməsinə aparıblar, hara aparıblar. Bu vəsiqəsiz adı. Onu bildim ki, aralıqda vəsiqəsini aldılar əlindən. Xeylaq aramız var idi. Bizi mitinqdə aralıq qovaladılar, araladılar. Bir də onu gördüm ki, vəsiqəsini zədənindən aldılar. Əlini qolunu burdular, ta bilmədim polis idi, kim idi. Bu adam yoxa çıxıbdır. İndi bilinmir, polis şöbəsindədir, hardadır.